Yaşlılıq bir çox orqanlarımız kimi sümüyə də təsirsiz ötüşmür. El arasında sümüy əriməsi kimi tanınan osteoporoz xəstəliyi qocalıqda normal fizioloji hadisə hesab olunsa da günümüzdə cavanlarda da müşahidə olunur. Osteoporoz sümük minerallığının azalması və sümüyün sınmağa meylinin artması ilə, yəni sümüyün mineralizasiyasının pozulması ilə gedən, progresiv şəkildə gedən metabolik bir xəstəlikdir. Burada əsas səbəblər, birinci, az hərəkətlilikdir. Yeniyetmə dövrdə hansı ki sümüyün inkişafının daha çox bizə lazım olan kalsiumdur, fosfordur, D vitamini tələb olunan vaxtda qidalarımızın tərkibində həmin mineralların, vitaminlərin miqdarının az olması səbəbindən gənclərdə də osteoporoz xəstəliyi artıq rast gəlinir. Xəstəliyin daha çox qadınlarda rast gəlinməsi isə heç də təsadüfü deyil. Qadınlarda 50 yaşdan sonra menopoza keçmə ərəfəsində estrogenlərin azalması hesabına hormonal gedən bir disbalans nəticəsində yaranan sümük xəstəliyidir. İkincili isə hər iki cinsdə rast gəlinən sinir, yəni yaşa bağlı osteoporoz xəstəliyidir. Hormonal problem olan xəstələrimizdə mütləq şəkildə biz qalxanvari ətraf vəzin funksiyalarını dəyərləndirməliyik. Çünki kalsiumun mübadiləsi birbaşa sorumludur qalxanvari ətraf vəzidən. Osteoporoz səhsiz xəstəlik olduğundan özünü adətən birbaşa sınıqlarla göstərir. Vitamin D və kalsium mübadiləsini xüsusilə nəzərdə saxlamaq lazımdır. Bu məqsədlə D vitamini referansının 20-50 arasında olmağı tövsiyə olunur. Həddindən artıq siqaret çəkən, spirtli içki qəbul edən xəstələrdə də osteoporozun əmələ gəlmə riski daha çoxdur. Osteoporoz hərəkət məhdudiyyəti ilə nəticələndiyindən onu vaxtında müalicə etmək və profilaktik tədbirlər görmək vacibdir. D vitamini, kalsium qəbul edim, osteoporozum sağalsın deyə bir yanaşma yoxdur. Yanaşı olaraq hormonal patologiyam varsa, mütləq şəkildə qalxanvari ətraf vəzinin funksiyaları qaydasında olmalıdır. Qida rejimimizə diqqət etməliyik. Xüsusilə gənclər vurğulamaq istəyirəm. Minerallarla, vitaminlərlə zəngin qidalara üstünlük versinlər. Qazlı, energetik içkilər birbaşa təsir edir. Spirtli içki və siqaretin qəbulunu dayandırmaq lazımdır.